Yaxın bəy, Brüssel formatı bərpa edildikdən dərhal sonra bu xəbər açıqlanan kimi yenə də Kəlbəcər istiqamətində mövqelərimiz atışə tutuldu, Ermənistan növbəti təxribatlarını izlədi. Sizcə bundan sonra nələr baş verə bilər sərhədlərdə? Bilirsiniz, indi Brüsseldəki görür siyasilərin baxışıdır məsələ. Əslində, Avropa İttifaqına daxil olan ölkələrin dili ilə Charles Michel'in səsləndirdiyi bəyanat əslində Azərbaycana siyasi platformalarda bundan sonraki məsələdə görüşləri nədən ibarətdir, vizyonu nədən ibarətdir, onu bəyan edirlər. Dəstəkləyicidir Azərbaycanın siyasi mövqeyini, dəstəkləyicidir. Amma buna baxmayaraq, siyasi görüşlərin arxasındakı məsələ sahədə birbaşa təmas vəziyyətində şərti sərhəddə həll olunmalıdır. Görünür, Ermənistan hər zaman bu siyasi kulvarlarda, siyasi görüşlərdə, xüsusən də bilirsiniz, 5-ci görüşdə də verdiyi bəyanatlarla, yanaşmaları ilə birbaşa bizim təmas vəziyyətində şərti sərhəddə yanaşmaları üst-üstə düşmür. Bu nə deməkdir? Gedirlər görüşlərdə Ermənistan adına müsbət mesajlar verirlər, sülh-sazişi, kommunikasiya, əsirlər, minaların təmizlənməsinə veriləcək dəstək, digər məsələlər. Amma praktiki olaraq birinci eşolon korpuslarına ki, bizimlə təmas vəziyyəti Ermənistanın 3 ordu korpusudur, başqa direktivlər verirlər. Yani, atəşkəsin pozulmasına və vəziyyətin gərginləşməsinə. Dünənləri hələ görüş bitmək üzərə olduğu halda mina atanlarla Kəlbəcər istiqamətində atəşkəsin davam etdirilməsi nə demək? Əslində gərginlik davam edir, konflikt davam edir. Biraz da gərginliyin yaranmasından yanadılar. Niyə? Qayıdacaqlar, indi Ermənistan başnaziri Ermənistanda qaydanda bu Avropada yanaşmalarını verdiyi sözləri tuta bilməməsi üzərində, xalqın bir bunun üzərinə baskısı üzərindən yerinə gətirməmələrini, bu verdiyi mesajları əsaslandıracaq ki, sərhəddə gərginlik var, biz bunu edə bilmirik, atəşkəs bozulur. Bunların davamlı taktikaları da əslində biraz da strategiyalardır bu sırf Azərbaycanla söz sazişinə yanaşmalar üzərindən. Təcrübələnməməliyik, amma hər zaman sonuncu sənəd, nihai sənəd, yəni sülh sazişini sənəddə öz əksini tapmayana qədər silahlı qüvvələrimiz də birbaşa təmas vəziyyətində şərti sərhəddə, hələ mən biraz da artığını deyərdim, Qarabağın indiki qeyri-qanuni birləşmələr yerləşən o perimetr üzrə atəşkəsin pozacaqlarına ermənilərin bilərəkdən bu vəziyyəti gərginləşməyə çalışmaqlarına biz hazır olmalıyıq, çünki onların bunun üzərinə bir məqsəd və niyyətləri var.